Ha, polislər. Məsələn, olur mu ki, polis gəlib qəzaya neynəsin? İndi bəlkə də birinci dəfə çıxıb, həmin qəza ilə üzləşib, özünü itirib. Bilirsiniz, mən artıq 11 ilə yaxındır ki, dövlət yol polis bölməsində işləyirəm və işlədiyim müddətdə o qədər yol nəqliyyat hadisələri və ağır yol nəqliyyat hadisələri Yüzlərlə görmüşəm bəlkə ki, də. bəli, onun dəqiq xatırlaya bilmərəm ki, ilk gördüyüm hadisə hansıdır. Ancaq qeyd etmək istəyərdim ki, istər həkimlər olsun, istər də polislər olsun, yəni bizim də ürəyimiz var da, bizim Biz ürəyimiz, də daşdan da ödəyirik, biz də robot da ödəyir, daşdan yəni biz də deyil. insanıq, biz Yəni odisi yaşayırıq. əlbəttə ki, biz də belə hadisələri görəndə, qan görəndə, belə ağır xəsarətli, deməli, xəsarətləri görəndə sarsıntı keçiririk, həyəcan keçiririk. Ancaq çalışırıq ki, maksimum dərəcədə imkan daxilində onu hiss elətdirməyək. İndi də bir şey soruşacağım. Əsas, bax, bu dəqiqə polis olaraq sizin gördüyünüz, sizin nəzarət etdiyiniz əsas yol hərəkət bu qayda pozuntuları nələrdir? Günahkar kimdir? Sürücüdür, piyadadır, bəy sürəndir, yavaş sürəndir, maşın Ümumiyyətlə, saxlanma respublikamız ərazisində aparılmış təhlillərlə müəyyən edilmişdir ki, həm respublikamız ərazisində, həm də eləcə də elə Şəki rayonu ərazisində xüsusilə yol nəqliyyat hadisələrinin baş verməsi, sürət məhdudiyyətinin aşılması, ötmə və manevr etmə qaydalarının pozulması, qarşı hərəkət zolağına çıxma kimi, deməli, kobud yol hərəkət qaydalarının pozulması nəticəsində baş vermişdir və nəqliyyat vasitələrinin sərxoş vəziyyətdə idarə edilməsi, sürücülük hüququ olmadan idarə edilməsi halları da həmin yol nəqliyyat hadisələrinin ağırlıq dərəcəsinin, deməli, artmasına səbəb olmuşdur. Sürücülər, məsələn, yol hərəkət qaydalarını bilirlərmi yaxşı sizcə? Ümumiyyətlə, yol Ya nəqliyyat ola bilər ki adam, hadisələri özür istəyirəm, ola bilər ki adam nə vaxtsa sürücülük vəsiqəsini alıb, amma nə vaxtsa öyrənim, indi yanından çıxıb da. Ümumiyyətlə, yol nəqliyyat hadisələri nə zaman baş verir? Yol nəqliyyat hadisələri hər hansısa bir yol hərəkət qayda pozuntusunu edərkən baş verir. Yəni, hər hansısa bir yol hərəkət qaydasını pozmaq, belə deyək, gətirib yol nəqliyyat hadisəsinə Pozmasa çıxardır. olmaz bu heç vaxt. Əlbəttə. Əlbəttə, yəni hər hansısa bir yol hərəkət qaydasının pozulması gətirib yol nəqliyyat hadisəsinin baş verməsinə çıxarır. Ona görə də elə efir vasitəsilə mən Şəki şəhər rayon polis şöbəsinin dövlət yol polisi bölməsi adından rayon ərazisində nəqliyyat vasitələrini idarə edən sürücülərə müraciət etmək istəyərdim Elə ki, hər yerə, çünki bizə hər bəli, yerdən bütün, bəli, izləyirlər. bütün tamaşaçılarımıza, hamıya müraciət etmək istəyərdim ki, yol hərəkət qaydalarını bilsinlər və əməl etsinlər ki, xoşa gəlməz hallardan, yol nəqliyyat hadisələrindən uzaq olsunlar. Deməli, qaydanı bilən adam heç vaxt qəza törətməz, Əlbəttə. əgər özündən qaynaqlanan bir problem Bəli, yoxsa. tamamilə doğrudur.